Lənkəran rayonunun İsti Su sanatoriyasına gedən magistral yolda körpü qəzaalı vəziyyətə düşüb bu barada Qlobalazın əldə etdiyi məlumatda deyilir. Məlumata görə Kərqalan kəndinin ərazisində olan körpü bir neçə gün öncə adını bilmədikləri idarə tərəfindən təmir edilib. Lakin təmir işi keyfiyyətsiz aparıldığından 2 gün sonra körpü yenidən qəzalı vəziyyətə düşüb qeyd edək. Əgər qəzalı vəziyyətdə düşən bu körpü Lənkəran şəhəri ilə İstisuz sanatoriyasını birləşdirir. Məsələ ilə bağlı Lənkəran rayon icra hakimətindən məlumat öyrənə bilmədik. Əgər deyiləcək sözlər olarsa, işıqlandırmağa hazırıq.